Salam dəyərli izləyicilər, zəhmət olmasa videonu bəyənib kanala abunə olun. Reylərdə Xankəndi Azərbaycandır yazın. Hansı statusu olursa olsun, Arsaq Azərbaycanın bir hissəsi ola bilməz. Konkret az xəbər verir ki, bu sayıqlama Ermənistanın Milli Elmlər Akademiyasına məxsusdur. Erməni alimlər bugün absurd bəyanat yayıblar. Həmin sərsən bəyanatda deyilir, əgər Arsaq Azərbaycan dövlətinin bir hissəsi olarsa, Arsaq ermənilərin sürətlə qovulması, vətənlərinin əlinin alınması və soyqırımı ilə üzləşəcək. Hər hansı bir statusa malik Arsaq bir neçə nəsildən bəri öz vətəndaşlarını qızğın ermənifobiya mühitində tərbiyə edən dövlətin bir hissəsi ola bilməz. Ermənistan Arsaq xalqının təhlükəsizlik və öz müqəddəratını təyin etmə hüququnun həyata keçirilməsinin təminatçısıdır. Biz bu fundamental prinsipdən əl çəkə bilmərik. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.